Baxın, yermar ilanı dişlədi əlindən. Qorxusu yoxdu yani. Zəhərsiz ilanı. İlanı çəkir, baxın. Bu da tutmuyor, değil mi? Şemeğini sağdan, yani. Gözle. Nara kalsın. Çok cevap ilanlardan. Öldürmek istemedim, yalnız. Baxdan tut. Bu ilanı buraya tutmağımın səbəbi, bu ilanı belə tutursan daha da çox sirkələri çeyirmək istəyirəm. Baxın, dişlədi deyən buraxdım. Bu ilan zəhərsizdir, bu videonu çəkməyimin səbəbi odur ki, o kim ki deyir, ilanı görənə ləhlət, komentarilərdə yazır, görüb öldürməyənə ləhlət, mən bu ilanı buraxacam. İlanı öldürmək lazım deyil. Bir zərrə qədərə bir canını yaradamırsansa Allah'ın yaratdığını öldürmək düzgün deyil. Baxın, bu da ilan. Get. Baxın, soxulmağına. Şiir deyəm, çox istəmirəm şiirəsin. Bəs, tamam, qalıb. Gəl, qalıb, nə çək.